Rusiyanın nəzarəti altında olan dırnaqarası Lugansk Xalq Respublikasının baş gömrük zabiti general-mayor Yuri Afanasevskinin evi partladılıb. Bu vaxt separatçı general da evdə olub. Bu barədə Ukrayna Təhlükəsizlik Xidməti məlumat yayıb. Vətənə xəyanətdə ittiham olunan general-mayor baş, boyun, qarın nahiyəsindən çoxsaylı qəlpə yaraları alıb və hazırda ağır vəziyyətlər reanimasiyadadır deyə məlumatda qeyd olunub. Qeyd edilib ki, Afanasevski Rusiya Federal Təhlükəsizlik Xidmətinin mərkəzi aparatının agentidir. O, dırnaqarası Lugansk Xalq Respublikasının qondarma rəhbəri Leonid Pasechnikin maliyyətçisi olması ilə tanınır. Bildirilir ki, Afanasevski Ukraynaya qarşı döyüşən silahlı birləşmələri maliyyələşdirmək üçün çirkli pul yiyib. O, Avropa İttifaqı, Böyük Britaniya, Kanada, İsveçrə və Yaponiyanın sanksiyalarına məruz qalıb.